Bugün sosial şəbəkələrdə yaşlı kişinin bayraqla avtomobil təmizləməsinin videosu yayılmışdı. Daxili İşlər Nazirliyi Azərbaycan bayrağı ilə maşını silən şəxslə bağlı açıqlama yayıb. Görüntülərdə orta yaşlı kişinin əlindəki bayraqla maşının üzərindəki tozu və avtomobilin dövlət nişanını silməyi yer alıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin inspektoru Zeyni Hüseynov bildirib ki, polis əməkdaşları tərəfindən həyata keçirilmiş əməliyyat texniki tədbirlərlə həmin şəxsi Sumqayıt şəhər sakini 72 yaşlı Soltan Mehdiyev olması müəyyən edilib. Sumqayıt şəhər polis idarəsinə dəvət olunan Soltan Mehdiyev izah altında taksi fəaliyyəti ilə məşğul olduğunu bildirib. O qeyd edib ki, avtomobilində təmizlik üçün bir neçə parça olub, lakin həmin vaxt səhv salaraq həmin parçalardan deyil, bayraqdan istifadə edib. Soltan Mehdiyev etdiyi bu hərəkəti qınayan hər bir kəsdən üzr istəyib və peşman olduğunu bildirib. Videonu izləyənlər baş verən bu hadisəni qəzəblə qarşılayıblar. Həmin görüntüləri təqdim edirik.